dövrlər ölkəmizdə könüllü olaraq vaksin olanların sayı çoxalıb. Şəhər və rayon mərkəzlərində, kənd və qəsəbələrdə böyüklərlə yanaşı uşaqlarda da peyvəndlənmə prosesi davam etdirilir. Əməkdaşlarımız bununla bağlı Tovuz rayonunun Eyblu kənd ailə sağlamlıq mərkəzində və Axsafar rayonunun Zəlimxan kənd həkim məntəqəsində olublar. Üçüncü dozaya gəlmişəm özüm. İkincinin vaxtı bitib, ona görə üçüncü gəlməyik ki, bu özüm üçün xeyirlidir. 6 ay yeni bitirdi. Hər kəsi dəvət edirik ki, vurulsun, özləri üçün xeyirlidir. Kənd sakinləri müntəzəm olaraq müraciət edirlər. Birinci, ikinci dozalardan sonra üçüncü dozada vurulur insanlara. Çox yaxşıdır, yoluxma azdır. Vaksinlərimiz vaxtı-vaxtında olunduğuna görə yaxşı gedir işlər. Sağ olsunlar, yaxşıdırlar. Xəstələri müayinə eləməklə bərabər əsas işimiz vaksinasiyadır. Xalqımızın, kəndimizin, obamızın, cəmaatının. Saat indi üçüncü vaksinini vururuq. Bunlar üçüncü vaksin, ikinci vaksindən 5 ay keçəndən sonra icazə verilib. Bu vaksinlə bərabər eyni vaxtda mövsümü qrip vaksini də vurulur. Qrip vaksinlə o vaksinin arasında heç olmasa 20 gün, 1 ay müddət olmalıdır. Həmin vaksini də eyni vaxtda vurmaq olmaz. Eyni vaxtda uşaqların peyvəndinə də məşğul oluruq. Xəstə uşaqlara peyvənd olmaz. Sağalandan sonra həmin onların da peyvəndinə məşğul olur. Bizir vaksin də gəlib rayonumuza, ondan da istifadə edəcək, bizə verəcəklər. Pilizer vaksini həmin o mikron vaksinin ştamına kömək eləyir. Bu mövsümü xəstəliklərdən qrip yayılıbdır əhali arasında. Bundan da əlavə COVID-19 dediyimiz də var. Omikron da gəlibdir, respublikada var. Bundan bağlı biz profilaktik əhali arasında peyvəndləmə aparırıq. Həm böyüklər arasında, həm kiçiklər arasında da bu xəstəliyin də qarşısını almaq ancaq peyvənd olmaqla qarşısını ala bilərik. Könüllüdür burada, hər kəs gəlir. İkinci doza, indiki booster doza ilə əsasən peyvənd olunur. Aparılan vaksinasiyanın nəticəsi olaraq ötən ilə nisbətən bu il qərb rayonlarında koronavirusa yoluxanların sayında azalma müşahidə edilir. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axsafat, Tovuz.